Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bir xəbəri diqqətinizə çatdırıram. Ukrayniyada müharibənin aktiv mərhələsi bu ilin sonuna qədər bitə bilər. Eyni zamanda Ukrayna hərbiçilərinin Xersonu azad etməsi də mümkündür. Ukrayna silahlı qüvvələrinin generalı Dimitri Martsenko bu barədə RBK Ukrayna-ya müsahibəsində danışıb. Onun statını diqqətinizə çatdırıram. Mən proqnoz vermək istəməzdim, amma bəd elən bizə lazım olan miqdarda silahımız olsa, o zaman düşünürəm ki, gələn yaz qələbəni qeyd edə bilərik. Statın sonu. Martinko'nun sözlərinə görə, Ukrayna artıq Irpen və Buchadan sonra geri dönüş nöqtəsini keçib, ona görə də onun hər hansı ərazisini təslim etməklə bağlı danışıqlardan danışmaq qətiyyən mümkün deyil. Stat, əgər bunu etsək, o zaman bu müharibəni sadəcə olaraq övladlarımızın çiyinini atacağıq. Düşmana heç olmasa bir parça torpaq qoysaq, o evinə qayıdacaq. Müəyyən nəticələr çıxaracaq. 6-8 ildən sonra yenidən hücuma keçəcək. Ona görə də biz bütün ərazini müdafiə etməliyik, Ukraynanın bütün sərhədlərini nəzarətə götürməliyik və onlara öz torpağımızdan bir parça belə qoymamalıyıq. General Martenko Xersonun azad edilməsinin müharibənin aktiv fazasının sonunu gətirəcəyini qeyd edib. Onun sözlərinə görə həmin proses bu ilin sonuna qədər baş verəcək. Qeyd etdik ki, General Martenko Xersonun işğaldan azad edilməsi üçün dəqiq şərtləri açıqlamayıb, lakin bunun sürətli proses olacağına əmin olduğunu ifadə edib.